gedirik Baxış bəylə imtahana. Qoşum Baxış bəy günlə coğrafiya mələtmə. Və coğrafiya Baxışı mələdəcək. Ya mən Baxışı mələdəcəm. Ya da ki, Baxış 30 zonlu uçusunda şaqqalib çıxmalı. Hə, koçu? İnşallah, əvrəhli olmuyor, kömür zonu var o. Sual cavab edirik burada da, dayanmırıq. Görək indi, nə hoqqa verəcəklər. Hansı sürpriz suallarla çıxacaqlar qabağımıza. Baxışa deyək ki, mənim hər bir sürprizə hazıram zaten. Hə, koçu? Bəli. İki dənə önləmlər dedik. İndi görək də. Sahil döşən mülayimdə yerləşən Donan dənizi. Oxot dənizidir. Atlantik okean mülayimdə yerləşən Donan dənizi. Əvvəl Oeddel də deyirdik. Hə, amma mülayim deyildi də. Cənub. Əvcü, cənub buzluq okean onu orada kaş eləməyə. Yəqin ki, deyilər kaşa suallar salmazlar. Yaxşı. Reyn Elba çayları tökülür Şimal dənizinə. Temza çayı da Şimal dənizinə. Aha, amma Sena çayı Lamaş boğazına Fransanın paytaxtı Parisdən keçir. Odra Vista töküldü. Odra Vista Neman, o da Baltika. Neman da töküldü. Neva da töküldü. Fin körfəzi. Fin körfəzi. Ladoqanı xarid eləmişdi. Onegan da xarid eləmişdi. Sivr çay. Bax, bizim cəmilərimiz var. Ha. Gedir Onega gölünə. Oradan düşür Sivr çayını. Oradan düşür Ladoqa gölünə. Neva çayından Fin körfəzinə. Bir də o Ağdəniz kanalı ilə Don çayla düşür acaba? Kerç boğazı. Yox, əvvəlin deyirsən sən. Bəli. Şey deyirəm, mən Onega gölü var. Ha. Onega gölündən kanaldan çıxır şeyə. Ağdənizə. Bildiyin. Şimali divinə. Şimali divinə Peçora, bu Avropanın şimal buzlu okean hövzəsinə aid olan çaylardır. Obun qolların bilirsən, İşimirdiş dolu. Ay, soğuk. Ən böyük istəvali. Şey, Angara Yeniseyin qoludur. Lena çayı lap devlərə tökülür. Delta düzdür, ha. O bestuar idi. Onun bir tərəfi Yamalı Yarmadasıdır, bir tərəfi Qıda. Murmansk limanı Kola Yarmadasının yanındadır da bilirsən. Sonra Çuvaş Tatar Başqırdı da bilirsən. Avropada. Çuvaşla Tatar sırf düzənlikli Başqırt dağlıqdır. Qafqazda yerləşən Qaraçay Çərkəzindən Kabarda Balkar. Nadir metal filizlərin yazarsın. Başqırtistanda daş kömür var, Çuvaşla Tatarda yox. Ulfem daş kömür yatar Tıvada. Tıvan paytaxtı Kızıldır. Uşaq ölümləri ən çox Tıvadadır. Burada neçə xəstəlik var? Uşaqlar elə bir də Allah uzaq olasın. Təbii artım da ən aşağı Qazaxıstanda. Qazaxıstanda təbii artım aşağı. Ruslaşmaya görə doğruyusun. Paytaxtında bilirsən. Köçürdü bu. Missipin qolların bilirsən də. Arkansas Missouri. Şimali Amerikada təbii zonlar sektor. Meridian aldı. Səbəb də reliefin qol sistemi dəriyəm. Bir də tornadon olmasa səbəbi dağlar meridional istiqamətdə uzanır deyə. Tropikdən artıq topuşur. Enli uzanan dağlar yoxdur da. Appalachian, Kentucky, Illinois, Virginia, daş kömür. Los Angeles aviasiyadır. Detroit avtomobil paytaxtı, Michigan avtomobil ştatı. Houston neft kimya paytaxtı. Günəşli ya. Günəşli ya. Kaliforniya. Ölkə içində ölkə adlandırırlar. Sansan oradadır. Orada Silikon vadisi də var bildiyin. Pedro ilə Cummings tədqiqatlar parkı. Texnopolislər, ABŞ-dədir. Technikum, Technium, Cambridge Universitet adı Technikum. Bir də Netpark var. İngiltərədə. Otanemi, Finlandiyadadır. Sofia Antipolisə, o Yunan deyil də Fransasıdır. Kansai elm şəhəri. Yaponiya, Zetpark. Çində. Cirdirma Çindədir, Zetpark. Ona da bax da. Netpark da var ya. Sonra kreditdə səndən zamin istəyir, cirov istəyir. Əlinə də pul verir ki, get xərcdə. Amma lizikdə əlinə heç nə uzat verib eləmir. Amma nə verəcək? Texnika, texnologiya. Necə verəcək? İcarə ilə. Aynı oldu, uzun müddətli. Və səndən lizik də istəmədi. Lizik nədir? Girov da istəmədi. Bir də nə istəmədi? Zamin istəmədi. Yaxşı, lizik bunları istəmirsən. Demarka xəttiyə xətti bilirsən də mübahisəli zonalara ayrı xətti. İki dənəsini deyək onunla. Tamil ilan Şirlankadadır. Kəşmir, Azad Kəşmir, Pakistan, Hindistan, Rusiya, Yaponiya, Kuril, İngiltərə əsəbləşib gəlib Argentina, Falklandı, deyirəmi? Yadında saxla, Cənubi Amerikanın şərqi, Avstraliyanın şərqi, Bayron Kabo Branko. Eynidir. Dəyişən rütubətlidir. Rütubət şeydir, rütubəti tropik iqlim tipidir.
dəyişən rütubətli təbii zonadır, başa düşdün? Afrikanın şimalı ilə cənubu hər iki subtropik araqdan zodiakal qəhvəyi, şərqi ilə qərbi də yenə subekvator savanna və seyirə. Amma Avstraliyanın qərbi var ha. O kontinental tropik, səhra tropik, tropik. Bəli, savanna və seyirə. Amma Avstraliyanın cənubu bərabər rütubətli subtropik olsa da, zodiakal meşə və çox bərabər rütubətli subtropik də var. Avstraliya materikində mülayim iqlim uşağı yoxdur. Amma mülayim işqlanma quşağı var. Afrika materikində mülayim iqlim quşağı yoxdur, amma 2 dənə mülayim işqlanma quşağı. Həm şimal, bəli, həm də cənub mülayim işqlanma quşağı. Dunay Dinistir, Dinepr, Qara dənizə tökülür. Eləmi? Po çayı, İtaliya, Cənub Avropada Adriatik dənizi, Cənub Avropanın ən böyük yolu, Badanovalı, Göysinqinalda yerləri Cənub alırdı. Kür Aras qalxıdacaq, Badanovalı, Aysa. Afrikanın şimalında Cavan Atlas dağları var. Topuqal 463. Mərakeş, Əlcəzər, Tunis. Qulaq asır, Mərakeş, Əlcəzər, Livya. Fosforit, fosforit. OPEC, Əlcəzər, Livya olandadır. Bir də aşağıda Nigeriyyəndən Angola olandadır. Ən böyük fosforit də Mərakeşdəndir. Mərakeş, Əlcəzər, bax, şeydə var, adın səhəri, Florida yarımadasında. Atlas dağlarında bir də Nauradasında. Türkiyə, Albaniya, Filippin, Xromitdir bunlar. Fransa, Macaristan özün yerli boksiti var. Aynı oldu. Kanada hər şeyi satır, boksiti alır. Zarda neft, qaz, boksit, torf. Torf yoxdur. Torf üçün sifat olmamıram. Yaxşı. Saxla görə yəni.